Bismillahirrahmanirrahim. Rabbi yessir ve la tuessir sahhil aleyna ya rabbel alemin. Dünyanın oyunu Xudaya, eyliyib heyran məni. Dünyanın oyunu Xudaya, eyliyib heyran məni. Bir belə zülm o cinayet, bir belə qoğa olar. Dəhridə 1400 ildə bir günə aşura olub. Dəhridə 1400 ildə bir günə aşura olub. Qazzıb olub landa amma hər günə aşura olar. Vərz əflakə salıb məsum uşaqlar naləsi. Ağır ola bu sərsəda içrə yatan vicdanlara. Bir belə zülmü görüb dillənməyən insan də gür. Nən yola insanlığın başdan atan insanlara. Mən təşəkkür edəyəm bu bərnaməni tərtib verənlərdən. İranın əhl-i beyt aşıqlarının Tehranın selamını size getireyim. Bir ümmet-i İslam'a takdim edeyim bu şiiri. Biz tabi-i Kur'an'ük odur izzetimiz var. İzzetli Müslümanlara takdim edeyim bu şiiri. Biz tabi-i Kur'an'ük odur izzetimiz var. Zihet cayı bir kongereye vahdetimiz var. Kur'an bize dünyada verip derse şerafet. İllet odi xalq içrə belə şovkətimiz var. Azada yaşar dəhridə qeyrətli müsəlman. Tarixidə pərvəndəyə hürriyyətimiz var. Məxluqara sərmayədi bu ümməti İslam. Çatmağa böyük rütbiyə zərfiyyətimiz var. Birlik əgər olsa, ümidim var burada təşviq edəyəsiniz. Bir özünüzü müsəlmanları bir alqışlayasınız. Birlik əgər olsa bu müsəlmanlar içində dünya bilər onda nə qədər qudrətimiz var. Məmnunam, təşəkkür edirəm. Birlik əgər olsa bu müsəlmanlar içində dünya bilər onda nə qədər kudretimiz var. Var illeti otlara yanır Gazze ve Loblan. Var illeti otlara yanır Gazze ve Loblan. Tüm birbirimizden arada gafletimiz var. Avara olup milleti mezlumi Filistin. Bu barada dillerde büyük mehnetimiz var. Kardeşler ile alem, kardeş ile alem de bütün ümmeti İslam. Kabe kimi bir meykedeye ülfetimiz var. Hakim ola dünyada gerek. Devlet-i Kur'an, Kur'an kimi ferhenge eber kudretimiz var. Kur'an kimi ferhenge haber kudretimiz var. Eğer bunu ben İran'da şairlerimiz oksaydım, cemi şairlerde teşvi bundan çok olardı. Kurbanlarız ollam. Tüm menşe-i danişti bize mektebi Kur'an, hem metlebimiz hem demeye cüretimiz var. Düşman bizi tehdid ile hamuş edebilmez. Kur'an kimi için perçem-i emniyetimiz var. Hiç kudrete bağışayma rüyalemde. Vah vah, hiç kudrete kurbanlarız ondan. Bunu teşvik edin. Hiç kudrete bağışayma rüyalem ara. Çünkü peygamber-i hatem kimi şahsiyetimiz var. Sağ olasınız. Hiç kudrete bağışayma rüyalem alem ara, çünkü peygamber-i hatem kimi şahsiyetimiz var. Yer göy hami peygambere hatir yaranıbdi. Taha kimi bir mucizeyi hilgatimiz var. Dünyada peygamberlere serverdi Muhammed. Allah salli ala Muhammed ve ali
Muhammed. Dünyada peygamberlere serverdi Muhammed. Hilat ara serdare qamer tel'atimiz var. Bunda təqdim eliyem mümine kadınlara süt emmişi galemde mütahhar nenelerden. Heyder kimi illet odur ki qeyretimiz var. Heyder kimi illet odur ki qeyretimiz var. Fermandeh nehzetti bize Heyder-i Kerrar. Fermandeh nehzetti bize Heyder-i Kerrar. Dünyaları heyrette koyan nehzetimiz var. Burada da bir alkış isteyen. Hem Şii bu, hem Şii bu, hem Sünni, hem Şii bu, hem Sünni Hami Heyder-i yok biz. Hem Şii ve hem Sünni Hami Heyder-i yük biz. Xeyber dağdan serve resa kavmetimiz var. Var nisbeti merheble bizim düşmanın ama dünyada bizim Heyder ile nisbetimiz var. Şükür Allah'a, şükür Allah'a ne merhebu ne Xeyberimiz var. Piruz bizük çünkü bizim Heyder'imiz var. Piruz bizük, çünkü bizim Heyderimiz var. Gər bahəm olaq, qəmliləri şad edərik biz. Pərbəstə müsəlmanları azad edərik biz. Gər bahəm olaq, gər etiqadım var alqışlaya bu beytin axırında. Gər bahəm olaq, batili mərdud edərik biz. Bir həftədə İsraili nabud edərik. İsraili nabud edərik. Ərzəm tamam. Hardadı dünyanın aya rəhmsiz hakimləri? Ah məzluman, o hukkana nədən etmir əsər? Bir qədim zərbul məsər var, dinməyən dillənməsin. Bir qədim zərbul məsər var, dinməyən qoy dinməsin. Bir kömək, bir kömək məzlumun ahi, bir kömək məzlumun ahi, zalimun nəslin kəsər.